Ermənistan Laçin yolunun güya bağlı qalması nəticəsində Qarabağda yaşanan humanitar böhran məsələsini Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının müzakirəsinə çıxarır. Rusiyanın öz maraqlarından çıxış edərək qətnamənin qarşısını alacağı gözlənilir. Sizcə bununla Yerevan nəyə nail olmaq istəyir və ölkəmiz üçün nəticələri nə ola bilər? Bu arada cəbhədə vəziyyət yenidən gərginləşib. Azərbaycan Xarici İşlər Nazirliyi bildirir ki, son günlər Azərbaycanla Ermənistanın delimitasiya olunmamış sərhədinə silah və hərbi texnika yığılmaqdadır və hərbi avansuraya hazırlıq gedir. Sizcə, Əli bəy, bunu yeni hərbi təxribatların və ya müharibənin anonsu hesab etmək olarmı? Salam, Sevinç xanım. Salam, hörmətli izləyicilər. Çox təəssüf ki, yenidən Azərbaycan-Ermənistan arasında gərginlik artmaqdadır. Sülh prosesinə çox ciddi təhlükələr yaranıb. Tam əksinə, indi hər iki tərəfdən müharibə ritorikası güclənib və təəssüf ki, artıq yeni bir müharibə variantını tam istisna etmək mümkün deyil. Düzdür, əslində yeni bir müharibə, belə deyək, məntiqlə olmamalıdır. Amma əlbəttə ki, bu regionda çox şeylər baş verir ki, məntiqdən kənardır. Ona görə də deməli, yeni bir müharibə tam olaraq istisna edilməməlidir. Amma mən öncə hörmətli izləyicilərin nəzərinə ona cəlb eləmək istəyirəm ki, hazırki mərhələdə Azərbaycan və Ermənistan nəyə nail olmaq istəyir? Deməli, bildiyiniz kimi xeyli müddətdir bir sülh prosesi gedir. Daha çox Vaşinqtonun və Brüsselin, Avropa Birliyinin vasitəçiliyi ilə sülh prosesi gedir. Bu prosesdə müəyyən bir irəliləyiş də olub. Məhz bu prosesin nəticəsində Paşinyan ən azı bəyan edib ki, Azərbaycanın ərazi bütövlüyünü Ermənistan tanıyır. Bu bir irəliləyişdir. Və Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması şərti ilə Qarabağ münaqişəsinin, Azərbaycan-Ermənistan arasında münaqişənin tam başa çatması üzərində iş gedir. Yəni, bu işin yaxşı tərəfi buydu ki, həmin Vaşinqton və Brüssel təşəbbüslərinin nəticəsində son 30 ildə ilk dəfə Ermənistan rəhbərləri tərəfindən Azərbaycana ərazi iddiaları geri götürülüb. Amma birdən-birə hansısa bir sehirli çubuqla işlər qarışdırıldı. Deməli, qarşılıqlı ittihamlar artdı və indi hal-hazırda sizin sualınızdan da görünür, mən də bunu etiraf elədim ki, hətta bölgədə yeni bir savaş tam istisna olunmur. Nəyə görə belə oldu bu? Azərbaycanın dövlət maraqları tələb edir ki, bu mərhələdə Azərbaycanın ərazi bütövlüyünün təmin olunması şərti ilə Ermənistanla sülh sazişi imzalansın. Nəhayət Ermənistan rəsmi qaydada Azərbaycana ərazi iddialarının olmadığını bütün dünyanın qarşısında təsdiq etsin və bundan sonra Ermənistanla yaxşı münasibətdə olan digər beynəlxalq qurumlar üçün də, dövlətlər üçün də Azərbaycanın ərazi bütövlüyü ilə bağlı müzakirələr bitmiş olsun. Yəni, hansısa Qarabağ adlı bir vahiddən, Dağlıq Qarabağ adlı vahiddən, muxtariyyətsiz söhbət getməsin. Deməli, ona görə Azərbaycanın birinci marağı budur. İkincisi, Rusiyanın dırnaqarası sülh məramlarının regiondan çıxması da Azərbaycanın marağı. Çünki Rusiyanın o dırnaqarası sülh məramları regionda qaldıqca, de facto həmin ərazi Qarabağın bizim nəzarət etmədiyimiz hissəsi Rusiyanın nəzarətində olmuş olur. Deməli, bizim ikinci dövlət marağımız da bundan ibarətdir. Və nəhayət, üçüncü bizim dövlət marağımız ondan ibarətdir ki, Azərbaycan Qarabağda yaşayan ermənilərin hüquqları ilə, təhlükəsizliyi ilə bağlı məsələləri Azərbaycanın öz konstitusiyası çərçivəsində həll eləsin. Yəni, Qarabağda yaşayan və yaşayacaq erməni kökənli əhali üçün hansısa bizim konstitusiyadan kənar nizama salmalar olmasın, hansısa beynəlxalq qarantiyalara ehtiyac olmasın, Azərbaycan özü bütün digər vətəndaşları kimi erməni kökənli vətəndaşlarına da təhlükəsizlik təminatlarını dövlət olaraq özü versin. Azərbaycanın marağı bundan ibarətdir. Ermənistan nə istəyir? Ermənistan da istəyir ki, Azərbaycanla nəhayət sülh sazişi olsun. Xüsusilə Ermənistanın indiki hökuməti bunu istəyir, çünki əks təqdirdə Rusiyanın himayəsindən qurtulmaq və Avropaya qərbə inteqrasiya eləmək mümkün deyil.
Deməli ona görə onlar da istəyirlər. Nəhayət bu müharibə qurtulsun. Rusiyadan da nəhayət azad olsunlar və qərbə inteqrasiya eləsinlər. Məhz bu motivlə, məhz qərbin tövsiyəsi ilə Ermənistan hökuməti Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edib ki, nəhayət bu iş bitsin. Amma Ermənistan hökumətinin başqa bir marağı var və orada biz çox ciddi şəkildə toqquşuruq. Ermənistan hökumətinin, konkret olaraq Paşinyanın özünün də marağı var ki, Qarabağda yaşayan ermənilər üçün hansısa beynəlxalq hüquqi təminatlar əldə etmiş olsun. Bilirsiniz, indi onsuz da Paşinyana qarşı Azərbaycanın ərazi bütövlüyünü tanıdığına görə böyük bir etirazlar var. Ermənistanda etirazlar səngimir. Və Paşinyan özünün iqtidarda olduğu müddətdə ən aşağı reyting səviyyəsinə gəlib düşüb. Amma indi istəyir ki, onu kompensasiya eləməkdən ötürü Qarabağda yaşayan o bir ovuz erməni üçün hansısa beynəlxalq hüquqi təminatlar əldə eləsin. Elə bil ki, bununla o kompensasiya eləmək istəyir Azərbaycanın ərazi bütövlüyünü tanımağın əvəzini. Buradan artıq biz toqquşuruq. Burada real olaraq Azərbaycanın və Ermənistanın siyasi xətti və dövlət maraqları toqquşur. Ona görə də Ermənistan indi istəyir ki, həmin o daha özlərini yaxşı hiss elədikləri əzabkeş obrazını təzədən bərpa eləsinlər. Qarabağda erməni əhalinin blokadada olması ilə bağlı dünyada ictimai rəy yaratsınlar və bütün dünyaya təlqin eləsinlər ki, güya Qarabağdakı ermənilər üçün orada mövcudluq təhlükəsi var, güya soyqırım təhlükəsi var, güya onların hüquq və azadlıqlarını Azərbaycan tanımır və bununla da beynəlxalq hüquqi təminatlara zəmin yaratmış olsunlar. Bax, məsələ budur. Deməli, indi burada mənim fikrimcə Azərbaycan hakimiyyətinin diplomatiyada taktiki səhvləri var ki, məsələlərin ardıcıllıqla gedişində müəyyən səhvə yol verilir. Nəyə nəzərdə tuturam mən? Azərbaycan hakimiyyəti düşünməliyir ki, bizim bir halda ki, Ermənistanla biz diplomatik müstəvidə olsa belə toqquşacağıq, biz elə mövzuda toqquşmalıyıq ki, dünya ictimai rəyini biz öz tərəfimizə çəkə bilək. Yəni, o toqquşmanın predmeti, mübahisənin predmeti xüsusi seçilməlidir. Bu məsələdə təəssüf ki, Ermənistan özünə sərf eləyən predmeti seçib həmin bu mübahisə üçün. Azərbaycan isə mənim fikrimdə başqa cür eləməliydi. Əlbəttə ki, indi bu saat hal-hazırda Azərbaycan hakimiyyəti deyir ki, Laçın yolunu bağlamışıq, bizim ərazimizdir, özümüz bilərik, Ağlam yolu var, gəlin oradan humanitar yoldan istifadə edin. Əgər doğrudan da orada əhali acdırsa, mən özüm də verim, yaxud siz gətirin, amma Ağlam yolundan geçsin. Belə götürəndə bizim haqqımızdır. Burada qeyri-adi heç nə yoxdur və qeyri-qanunu da heç nə yoxdur. Amma məsələlərin ardıcılığı baxımından, diplomatiya həm də budur. Nəyi əvvəl deyəsən, nəyi sonra deyəcəksən. O baxımdan hesab edirəm ki, Azərbaycanın dövlət maraqlarına uyğun idi ki, hal-hazırda ciddi bir bu yol üstündə mübahisəyə girmədən, əsasən Ermənistanı həmin o sülh masasına gətirib, onun o imzasını rəsmən almaq ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır, həmin o Qarabağ ərazisi də daxil olmaqla bizim heç bir kvadrat kilometr əraziyə, bir kvadrat metrə də iddiası yoxdur. Və bunu sonra bütün o Fransa və başqa Ermənistanı xüsusi dəstəkləyən dövlətlərin qarşısına qoyuruq ki, qutardıq bu söhbəti. Ərazi bütövlüyü söhbəti yoxdur ki. Burada Azərbaycanın daxilində hansısa qeyri-adi bir statuslar əldə eləmək söhbəti bağlandı mı? Bağlandı. İndi ikinci mərhələyə keçirik. Ermənistanla biz məsələmizi həll eləmişik. Rusiya ilə danışırıq ki, indi sən artıq sağ ol, indiyə qədər nə elədinsə, mən deməzdim, amma bu hökumətin yerindən deyirəm ki, indi onlar belə desin, heç olmasa. Amma indi çıx get, artıq bizim özümüz problemimizi həll eləyəcəyik. Və Rusiyanı artıq Ermənistanla bir mövqeydən çıxış eləyib yola salırsan. Zatən onsuz da Ermənistan da buna hazırdır, Ermənistan da Rusiyadan qurtulmaq istəyir. Və ondan sonra artıq bizim gündəm gəlir ortaya ki, baxın, sülh sazişi əldə eləmişik. Azərbaycanın ərazisi bütövlüyünü bütün dünya və Ermənistan tanıyır. Mən də öz erməni kökənli vətəndaşlarıma baxıram, onların gediş-gəlişinə də mane olmuram, yaşayışlarına da qarışmıram, bələdiyyələrdə özünü idarə etməsinə də şərait yaratmışam, hətta heç Azərbaycanda çoxluğun olmadığı hüquqlarla onları təmin eləmişəm, amma bu silahlı dəstələr burada nə gəzir? Bəli, ondan sonra deməli, Azərbaycan gətirməlidir söhbəti Qarabağdakı o silahlı dəstələrə.
Və dünya birliyinin ictimai rəyin dəstəyini qazanmalı idi ki, bir halda ki, hamı Ermənistan daxil tanıyır ki, bura mənim ərazimdir. Burada yalnız Azərbaycanın qanunları olmalıdır. İndi Azərbaycan qanunları ilə nəzərdə tutulmamış 10-15 min nəfərlik bir ordunu mənim torpağımda kim mi saxlayam? Və hansı haqla bunu edir? Və Azərbaycan bunu gətirməliydi dünyanın gündəminə. Yəni, biz əgər Ermənistanla belə deyək, ciddi qarşı durmaya gediriksə, o cümlədən dünya ictimai rəyinə apellyasiya eləyiriksə, ölümdirim məsələsinə çeviriksə hansısa məsələni, biz Qarabağdakı o 10-15 min nəfərlik ordunu gətirib mübahisə predmeti eləməliydik. Bu bizim tərəfimizdən olardı uğur. Amma bugün Ermənistan ona nail olub ki, indi bugün o 10-15 min nəfərlik ordunun məsələsi yox. Laçın yolu bağlı olsun, yoxsa açıq olsun, söhbəti gəlir dünyanın gündəminə. Dünya da bugün artıq yollar bağlamağı heç yerdə bəyənmir. Yəni, yollar hər yerdə açıq olmalıdır və bizi bu məsələdə açığı xüsusilə də İlham Əliyev öz imzası ilə çətin vəziyyətə salıb. Deməli, bir neçə baxımdan indiki hal-hazır ki, gündəm bizim maraqlarımıza uyğun deyil. Birincisi, hüquqi baxımdan İlham Əliyev bizim bütün etirazlarımıza baxmayaraq, həmin o 9 noyabr 2020-ci il razılaşmasında özü imza atıb ki, bu Laçın dəhlizindən, özə dəhliz yazıblar ora, təəssüf ki, Laçın dəhlizindən insanlar, mallar, yüklər, deməli, heç bir maniyyəsiz şəkildə hər iki istiqamətə hərəkət edəcək və biz buna təminat veririk. Bunu sən yazmışsan, mən yazmamışam ki. Bu imza indi hər yerdə bizim yaxamızdan yapışır. Beynəlxalq tribunala müraciət edirlər, beynəlxalq tribunal nəyə istinad edir? İlham Əliyevin imzasına istinad edir. Sabahları BMT Təhlükəsizlik Şurasında müzakirələrdə nəyə istinad edəcəklər? İlham Əliyevin imzasına istinad edəcəklər. Yəni bu öhdəliyi Azərbaycan Konstitusiyası üzərinə götürməyib. Azərbaycan dövləti üzərinə götürməyib. Bu öhdəliyi Azərbaycan dövlətinin üzərinə şəxsən İlham Əliyev qoyub. Bax, bununla da, deməli, bu Laçın yolu ilə bağlı mübahisədə bizim mövqeyimiz biraz zəif olur. İkinci məsələ. Məsələnin beynəlxalq aləmi tərəfindən görünüş məsələsi var. Bəli, ermənilər təbliğat işini daha yaxşı aparırlar və onlar hər yerdə indi tirajlayırlar ki, Qarabağdakı erməni əhalisi güya blokada şəraitindədir. Çox təəssüf ki, Azərbaycanda indiki o Qarabağdakı erməni icmasından 5-10 dəfə böyük əhali Qarabağdan etnik təmizləməyə məruz qalanda Azərbaycan hökuməti bunu dünyanın gündəminə gətirib çıxara bilmədi. Bax, bu da bir fərasətdir, bir qabiliyyətdir. Azərbaycan hökuməti onu eləyə bilmədi. İndi bunlar, həmin orada olan 20-30 min, lap onların dediyi kimi olsun 120 min adamın güya soyqırma məruz qalması təhlükəsindən danışır. Etnik təmizləməyə məruz qalması təhlükəsindən danışır. Hansı ki, yoxdur bu. Amma Azərbaycanda ondan daha çox, təkcə Qarabağ ərazisindən 700 min nəfərdən artıq, üstəcə, deməli, Ermənistanın sərhədində olan keçmiş tarixi Azərbaycan torpaqlarından da 250 min nəfərdən artıq insan məhz etnik təmizləməyə məruz qalıb. Amma Azərbaycan hakimiyyəti onu dünyanın gündəminə gətirib çıxara bilməyib. Heç yerdə bu məsələ müzakirə mövzusu olmayıb. Bu fərasətsizlikdir və bu fərasətsizliyin, bu diplomatik uğursuzluğun məsuliyyətini indiki hakimiyyət daşıyır. Amma indi Ermənistan ona nail olub ki, ortada heç bir etnik təmizləmə olmadığı halda, heç bir soyqırım hazırlığı olmadığı halda, bugün dünyanın gündəmində süni şəkildə yaradılmış Qarabağın cüya erməni əhalisinin blokadaya alınması ilə bağlı məsələ gəlib çıxıb. Deməli, Ermənistan diplomatiyası əks tərəfdir. Bizimlə hələ də sülh sazişimiz yoxdur, ona görə də düşmən tərəfdə deyə bildik. Amma bunlar öz işini daha yaxşı görürlər də. Haqsız ola ola, əgər bugün dünya ictimai rəyini özlərinin o yalanlarına inandıra bilirlərsə, deməli, Azərbaycan hakimiyyəti burada müəyyən bir uğursuzluğa düçar olub. Və biz ona baxmalıyıq. Nə ilə bağlıdır bu uğursuzluğun səbəbi? Nəyə görə biz haqlı ikən dünyada haqsız bir duruma düşmüşük? Burada bir neçə məsələ var. Birini mən izah elədim ki, biz mövzunun ardıcıllığında səhvə yol vermişik. İndi hal-hazırda, misal üçün, Ağdam-Xankəndi yolunun açılması tələbi bizim tam qanuni legitim tələbdir. Amma biz bunu biraz sonra da eləyə bilərik. Bizim üçün ilk növbədə lazım olan o sülh sazişinə Paşinyanın və onun himayədarlarının imzasını almaq.
Rusiya qoşunlarının buradan getməsidir. Bizim torpaqlarımızın ərazi bütövlüyünü hamı dünyada tanıyandan sonra, Rusiyada buradan gedəndən sonra Ağdam Xankəndi yolu da açılacaq, bütün başqa yollar da açılacaq. Yəni biz ardıcıllıq məsələsini bir qədər düzgün yanaşmamışıq. Bu bir məsələdir. İkincisi, dövlətin, hökumətin imici məsələsi var axı. Əgər bu günləri Azərbaycan tərəfindən, Azərbaycan dövlət başçısı çıxır deyir ki, konstitusiya ilə biz təminat veririk və biz mümkün deyil ki, belə bir qeyri-humanist biz tədbir görək, insanları etnik mənsubiyyətinə görə onları köçürdək, təmizləməyə məruz qoyaq. Bu, doğrudan da belədir. Biz bunu başa düşürük ki, bizə olan bütün bu negativ münasibətinə baxmayaraq, İlham Əliyev Qarabağda deməli, erməni milli azlığının belə deyək, etnik təmizləməsinə hazırlaşmır. Hətta bunu biz də təsdiq edirik. Amma ona inanmırlar. Niyə inanmırlar? Çünki elə dünən yox sırağa gün dünya miqyaslı iqtisadçı alimi Qubad İbadoğlunu bir terrorçu kimi həbs edib atıblar ora. Dünyada heç kim bu ittihamı ciddiyə alır. Yəni sən özünün alimini, dünya miqyaslı alimini bu şəkildə şərriyə bilirsənsə, yaxud müxalifət liderləri ilə bağlı çox absurd şərlər, ittihamlar irəli sürürsənsə, onlara qarşı işgəncə, qanunsuz həbslərdən istifadə edirsənsə və bu dünyanın gündəmində oturursa, sən hətta bu gənclər, deməli, onlar kuryerliklə çörək qazanırlar, onlar balaca bir təşkilatlan meyyən kimi qorxuya düşüb onları həbs edirsənsə, Söyüldüdəki 70 yaşlı və daha artıq yaşlı olan analara qarşı zor tətbiq edirsənsə, sənin ölkəndə 100-ün üzərindədirsə hər zaman siyasi məhbusların sayı və bunu bütün dünya təsdiq edirsə, sənin ölkəndə azad mətbuat yoxdursa, sənin ölkəndə olan az çox bir təhər dissident kimi özünü qoruyub saxlamış müxalifətin də başın üstündə bir demokul qılıncı kimi təzər qanunu qoymuşsan ki, yox, bu saat ləğv eləyirəm, tək partiyalı sistem yaradacaq. Niyə inansınlar ki sənə? İnanmırlar. Baxın, məsələ bundadır. Və nəhayət üçüncü faktor, biz nəyə görə haqlı ikən haqsız duruma düşmüşük? Çünki Azərbaycan hakimiyyəti özünü dünya mediasından təcrid edir. Baxın, Xarici İşlər Nazirliyi yaxşı bəyanatlar verir. Ermənistan özü qəsdən pozub bu prosesi, biz razılaşmışdıq ki, əvvəlcə deməli, Yevlaqda görüş olsun, erməni icması ilə çox yaxşı, sonra deməli, açılacaqmış Ağdam Xankəndi yolu çox yaxşı, ardınca Laçın yolu da açılacaqmış, çox yaxşı, Ermənistan pozub bunu, mən inandım. Hamısında hesab elədim ki, sən haqlısan. Amma kimə bunu inandıracaqsan? Axı, Biləcərdən o tərəfdə səni eşidən yoxdur. Nəyə görə eşidən yoxdur? Çünki il bəyil həmin o tanımaq istəmədiyim, hər zaman təhqiramiz ifadələrlə, epitetlərlə qeyd elədiyim beynəlxalq hüquq müdafiə təşkilatları Azərbaycanla bağlı hesabatlar yayırlar. O hesabatlarda Azərbaycan söz azadlığı indeksinə görə dünyanın o ən əcaib qəddar rejimləri ilə bir sırada durur. O cümlədən bütün başqa hüquq indekslərində seçicilərlə bağlı olsun, siyasi institutların formalaşması ilə bağlı olsun, bütün başqa məsələlərdə Azərbaycan o negatif siyahların başında gəlir. Və Azərbaycan hakimiyyəti dünyada azad mətbuatın düşməni sayıldığına görə azad mətbuat Azərbaycan hakimiyyətinin hətta haqlı olan mövqeyini də vermir. Mən bir Azərbaycanlı müxalifətçi olaraq, müxalifətçi olsam da, amma Azərbaycan sevdalısı olaraq təəssüflənirəm ki, nəyə görə Azərbaycanın o haqlı Qarabağla bağlı mövqeyi Biləcərdən o tərəfdə heç kimi maraqlandırmır. Nəyə görə dünya mediası Azərbaycanın bu haqlı mövqeyini işıqlandırmır? Amma bunun səbəbi biz deyilik. Bunun səbəbi ölkəni özü boyda həbsxanaya çevirənlərdədir. Və onlar elə vəziyyət yaradıblar ki, indi Azərbaycan hakimiyyəti dünya mediasına çıxa bilmir. Beynəlxalq ictimai rəy a priori bərbaşdan Azərbaycan tərəfini artıq haqsız bilir. Və biz Qarabağ məsələsində haqlı olsaq da çox təəssüf ki, bu gün üçün beynəlxalq ictimai rəydə mövqelərimizi itiririk.